Pencak silat üzrə milli komandamız İndoneziyada keçirilən Dünya Çempionatından medallarla dönüb. Bali şəhərində keçirilən yarışda seçməmizin 1 üzvü fəxrə kürsüdə yer alıb. Sadəcə 17-ci Dünya Çempionatında ümumilikdə 41 ölkədən 700 ədəd iidmançı medallar uğrunda mübarizə aparıb. Ölkəmizi yarışda 5 idmançı təmsil edib. Komandamza yeganə mükafatı 55-60 kq çəki dərəcəsinin mübarizə aparan Elxan Cəfərov qazandırıb. Bu dünya çempionatından ikinci yeri tutaraq Azərbaycana medal gətirdim. Bütün ölkələrdən gələn idmançı, hamısı bir nömrələrli idmançı idi, çox güclü idmançı idi. Və mən döyüşü, birinci döyüşümü Böyük Britaniyadan keçirdim. Onun xal hesabı məğlub edərək Yarımçı yarım ala getdim. İkinci döyüşümü də Burne İdmançısı keçirdim. Burne İdmançısını ikinci raundda nokaut edərək onu da məğlub etdim. Üçüncü döyüşümdə də Sunam İdmançısı oldu. Əlimdən zədə almışkən travmam olduğuna görə bunu da xal hesabı məğlub etdim və finala yüksəldim. Şükür, finalda da İndoneziyanın öz idmançısı olaraq Yəni orada da əlim zəda, ayağım zəda alaraq finalı xalifəsubu məğlub oldum. Beləliklə bir gümüş medal qazanan seçməmiz komanda hesabında 7-ci olub. Bilimizin yeni ildə ilk sınağı isə yanvarın 17-sindən 22-sinə də Malayziyada keçiriləcək yeni yetmələr arasında açıq çempionat olacaq. Malayzi Open yarışında ölkəmizi 3 idmançı təmsil edəcək. Gediq üçün gələnin 3 oktyabrın 26-nı 29-una də ölkəmizdə pinçak silah üzrə Avropa çempionatı keçiriləcək. Savalan Vəlibəyov, Turan Mustafaev, Lider TV. Pinçak silah üzrə milli komandamızın dünya çempionatındakı çıxışı ilə bağlı mövzumuza davam etdiririk. Studiyamızın qonağı, seçmimizin baş məşqçisi Abbas Mübəttovdur. Abbas, xoş gəlmisiniz. Təşəkkür edirəm. Ümumi deyə komandamızın çıxışından razı qaldınızmı? Salam, ə, hörmətli tamaşaçılar. Ə, mən ə, çox təşəkkür eləyirəm Lider Televiziya üçün həmişə bizi uğurlarımızı işıqlandırıb. Bu da bizim idmançılar üçün çox böyük sevinçdir. Deməli biz ə, İndoneziyada 17-ci dəfə dünya çempionatında qatıldıq. Beş idmançı ilə qatılmışdıq və mən hesab elədim ki, idmançılarımızın başqalar da qızıl medal uğurundan bərzəni aparacaqlar. Təsvir olsun ki, indiki hakimlərin çox qərəzli mövqeyi nəticəsində bir idmançılarımız bəziləri uduzdu. Amma həqiqət odur ki, bəzi idmançılarımız düzdür. Finala qədər addımladı. Bəzilərimiz 8-də bir finalda uduzdu. Amma yenə şükür olsun ki, komandamıza Azərbaycanla medal gətirdik. Bu pentsiatın Hazır deməli e, dünya çempionatında medal qazanmaq, Olimpiya oyunlarına medal qazanmaq kimi çox çətindir. Ümumiyyətlə hansı idmançılarımıza belə deyək, haqsızlıq oldu? Ən çox haqsızlıq e, elə Həbiblə e, Taha Həbiblə Elxanın özün oldu. Elxan təbii ki, qalib gəldi çıxdı finala, amma Həbibə olan haqsızlıq tamamilə başqa cür oldu. Yəni Həbib idmançını vururdu. Ə, xalı xona verdilər. Yəni keçirilən zərbələrin sayına verdilər. Həbibi bütün Avropa tanıyır, çünki Həbib Avropa çempionu olub, Cəbbar Həbib. Məsələlərini orada ə, bütün Avropanın ölkələri də Həbibdən qızıl medal gözləyirdilər. Çox istər olsun üçün Hollandiyanın İndoneziyadan aldığı idmançısı ilə qarşılaşdı səkkizə yarım finalda Həbib və bütün o hakimlərin də onu tanıdığı üçün elə Həbibin vurduğu xallara ona verdilər. Amma ə, belə götürək Penslaslar tarixində ə, Avropadan heç kim medal götürməyib indiyə qədər. Rusiyadan bizim idmançımız Bayrov məqamı al, Rusiya Federasiyası alıb, o idmançımızı o da final yarımfinala qədər, qədər gəldi. Yarımfinalda Sinqapurlu idmançısına ondu həqiqətən uzurdular. Yəni Sinqapurlu uzurdular onu. Sinqapurlu dünya çempionu oldu. Təəssür olsun ki, Bayrov məqamı da 3-cü yerə çıxdı. Ola bilər hansı idmançılara güvənərdik və belə deyək, hansı idmançılarımız etimatı doğrultdu, hansılar doğrultmadılar. Mən buradan getdim olar ki, bütün hamısına etimadım böyük idi. Şəmil Əkbər, Cəfərov Elxan, Cəfərov Həbib, İsmailova Bənövşə, yəni hamısına etimadım böyük idi. Əslər olsun ki, Şəmil Əkbər psixoloji cəhətdən çarsınız keçirdi, yəni işləyə bilmədi demək olar ki. Amma o bizim divançılarımız tam güclənlə işlədilər. Bənövşə xanımın çəkisi hardasa biraz ə aşağı gəldi ölçəkisindən 15 qram o buraxmadılar yarışa. Ə, i̇kinci döyüşündə Hüseyn Əlinin də çəkisi 7 qram altı gəldi, biraz çox gəlmişdi. Artıq gəldi 7 qram, o buraxmadılar. Amma ə, digər idmançılarımız, yəni Həbiblə Elxan demək olar ki, çox şücdü çıxış elədilər. Bu idman növündə ümumiyyətlə rəqiblərdən hansı ölkələr daha çox belə deyək, yəni ki, seçilir idmançıların güclü baxımından, potensiala baxımından Biz şurallahı önlüklər arasındaq. Yəni əsas burada İndoneziyadır, Malayziyadır, Sinqapurdur, Bruneidir, Bangladeshdir, Vietnamdır, Taylanddır, e, Surinamıdır. E, yəni bu ölkələrin arasında biz də varıq. Azərbaycan da bu ölkələrin arasındadır. Yəni biz Türkiyədir, İrandır, Rusiyadır, Böyük Britaniyadır, Almaniyadır, Fransadır. Yəni digər dövlətlərdən çox qabaq. E, məsələn, bizim bir idmançımız Amerika ilə idmançısından çıxmışdı. Amerika idmançısını məğlub elədi. Özü çox yüksək hesablanır. Ə, sadəcə orada Elxan ə, final görüşündə də qalib gələ bilərdi. Final görüşündə də heç ondan dala qalmadı. Yəni ondan belə üstün oldu. Baxmayaraq ki, çox böyzdə almışdı. Surnam idmançısı da çox güclü idmançıdır. Demək olar ki, bütün zal onu dəstəkləyirdi. Amma Elxan elə bir ə, güc göstərdi ki, bütün zalı öz tərəfinə çevirdi. Yəni artıq zalın ikinci raunddan sonra bütün zal zalda olan minlərlə tamaşaçı Elxanı dəstəkləyirdi. Final döyüşündə də İndoneziyanın prezidenti şəxsən o döyüşü izlədi. İki döyüşü izlədi. Biri Malaziya ilə İndoneziyanın döyüşünü, bir də Elxanla yenə yəni İndoneziyanın döyüşünü, iki döyüşü izlədi. Və təbii ki, orada çox böyük həm də yerli idmançılar üçün çox böyük məbləğ qoyulmuşdu. Yəni priz qoyulmuşdu. Ona görə də üstünlük təbii ki, ona verilməli idi. Yəni e Azərbaycan üzrə ümumiyyətlə milli komandamızı qarşıda hansı yarışlar gözləyir? Çox sevinəndəydik haldı ki, 2017-ci ildə Avropa çempionatını biz qazandıq. Yəni Bakıda keçiriləcək. Konqresin iclasında da, Avropa konqresinin iclasında 4 ölkəyə namzədliyim vermişdi. Yəni çox üstünlüklə biz qazandıq. Yəni bundan da əlavə əsas gücümüzü ora verəcəyik. Yəni Avropa çempionatında yüksək səviyyədə hazırlanma bütün komandamız ə, qızlar və oğlanlar arasında keçiriləcək bu çempionatda medalların çoxsun biz qazanmalıyıq. Əsas gücümüz bundadır. Amma ee məsələn yanvarda Malaziya da gənclər arasında ə, fevralda İndoneziyada Vyetnamda mart ayında ee yarışlar olacaq. Ə, Mayda Belqiya da çox böyük ə, dünya kuboku keçiriləcək. Yəni qabaqda çox böyük yarışlar gözləyir bizi. Yəni in inşallah imkanımız olsa hər birində iştirak edəcəyik. Başqa sözmən biz də milli komandamıza uğurlar arzu edirik. Studiyamıza gəldiyin üçün sizə minnətdarlığımızı bildiririk. Əhmət Əhmədsədar bir daha xatırladım ki, studiyamızın qonağı, seçməmizin baş məscisi Abbas Ümmətov idi. Biz isə davam edirik.